baxın, bugün bizə müraciət olundu ki, prezident tərəfindən ki, cəmaata ki, məlumat verin, gördüyünüz pozuntulardan, korrupsiyadan. Tərəfindən, bəli, korrupsiyadan, pozuntulardan, haqsızlıqdan. Bax, burada Oktay Gülaliyevin sualları var. Bu əvəz olunmaz insanın verdiyi suallar var. Çox gözəl, bunu, çox gözəl. Bu sualların verin cavabını, biz belə 2.50 alqışlayarıq sizi ki, həqiqətən bu ölkədə nəsə dəyişilir. Nəsə minnətdarım, şey, həqiqətən. Mən hətta hazıram o sualları yazılı da yazmaq, madem İlham Əliyev özü bizə müraciət edirsə. Bu çox sadə, bax bu kişinin sualları var. Bəs bu sualları necə cavab verdilər? İndi onu vurmuşuz komaya, atmışız, amma komada olmazdan əvvəl o sizin qarşınızda bu sualları qaldırmışdı. Nəyə görə siz cinayətləri araşdırmırsınız, istintaq aparmırsınız? Çox gözəl, həqiqətən mən minnətdarım sizə. Sevinç xan, Oktay Gülaliyev cavab da aldı. Bu cavab nədən ibarət idi? Bu cavab ondan ibarət idi ki, kim bizə protiv gedəcəksə, kim bizim qabağımızda burada belə rus demişəm provokasiya edəcəksə, biz onu neyin ki türmədə bağlayarıq, biz onu qəbirdə də bağlayarıq. Bax, cavab bu oldu. Yəni bu göz qabağında kör gör. Yox, əgər bu belə görürsə, siz nəsə deyirsiniz, Ramiz bəy? Bəli, mən çünki hörmətli bəy, xəttə qalın. Deməli, siz çox yaxşı ideya verdiniz. Bu çaxı, siz dinlədim sizi və ideya ətrafı. Gəlin hamımız, bizi də dinləyənlər, Sevinç xanım, bu ideya ətrafında. Gəlin bu günləri gündəm eləyək. İlham Əliyev bizə, xalqa, biz də Azərbaycan vətəndaşıyıq da, xoşuna da gəlməsə, gəlsə bilər. Biz Azərbaycan vətəndaşıyıq. Prezident, bu saxta prezident də olsa, bu günləri dövlətə o rəhbərliyi eləyirdi. Hamıya deyir ki, suallar ünvanlayın, xəbər çatdırın mənə. Gəlin hamımız 1-2 gün ərzində fleşmob eləyək. Onlar sabahları qoy desin də, desin ki... Biz müraciətlər səsləndirək buradan. Yəni deməsinlər ki, o Novruzəlinin məktub çatmadı məsələsi olmasın. O məktubları bizə də göndərin, biz də onları işıqlandıraq ki, İlham Əliyevə bu məktublar göndərilib və siz deyirsiniz ki, siqnal verin, baxın, budur sizin siqnalınız, vətəndaşlarımız sizə bunları yazırlar. Yəni ki, statuslar yazmırıq, bu necə biz həmişə flashbook biz görürük də, məsələn, bu gündəm necə olur da, gündəm bir məsələ oldu, hamı bu günləri danışacaq bundan, şəkillər vuracaqlar. Gəlin hamımız, necə tanıyırsınız bunu, hamımız bunu eləyir, 1-2 gün ərzində, bir neçə gün ərzində, hamı da yazın, İlham Əliyev bunu istədi bizdən, biz də bunu eləyirik, İlham Əliyev, sən bizə çox sağ ol deməlisən də. Ramiz bəy, mən qayıtmaq istəyirəm bizim bu izləyicimiz hələ də buradadır da, hə, siz buradasınız, deyil mi? Bəli, mən gözləyirəm sizi. Əslində, siz bizə doğrudan da çox gözəl bir ideya təklif verdiniz və mən düşünürəm ki, biz bunu da eləyə bilərdik ki, biz ümumiyyətlə Oktay Gülaliyevin dediyi bu videodakı, xaric edirəm, biraz da əvvələ qaydın, bizim verilişimizdə bu video var artıq. Mən onu ayrıca da yerləşdirəcəm, Oktay Gülaliyevin hüquq mühafizə orqanları qarşısında etdiyi müraciət. Və gəlin, biz hamımız bacardığımız kimi həmin Oktay Gülaliyevin həm bu videosunu, həm yazılı formasını İlham Əliyevin həm Twitterinə yerləşdirək, həm Facebook səhifəsinə, qızının nə bilim 1 milyonluq Instagramı var da, hamınız bir yerdə Instagrama götürün, yazın ki, Mehriban Əliyeva, İlham Əliyev, Leyla Əliyeva, filan, biz sizdən bax bu videoya cavab istəyirik. Siz demirsiniz ki, vətəndaşlar sizə sorğu göndərsinlər, nəyinsə yanlış olduğunu görəndə. Baxın, bu videoda hamı şey deyilibdir, bu adam indi maşınla vurulubdur, biz şübhə edirik ki, bu qəzadır, bu şəxs indi komadadır, bu bizim hüquqlarımız uğrunda mübarizə aparan bir şəxsdir və biz onun qaldırdığı bu suallara sizdən cavab tələb edirik. Maksimum mən sizi bu tələbi paylaşmağa çağırıram. Bacardığınız bütün sosial şəbəkələrdə, Twitterda, Instagramda, Facebookda, YouTubeda, daxil olun birinci ailənin hesablarına, göndərin onlara məktub şəklində, hashtaglərlə paylaşın və cavab tələb edək. Oktay Gülaliyevin qaldırdığı suallara cavab tələb edək. Nəyə görə araşdırmalar aparılmır? Nəyə görə cinayət işləri açılmır? Siz nəyə görə bu araşdırmanı aparan vətəndaşlarımıza toy divan tutursunuz? Nəyə görə onlara qarşı terror edirsiniz? Nəyə görə onlar Bakının ortasında günün günortaçağı maşınla vurulub komaya salınmalıdır? Bütün bunlarla bağlı
hüquq mühafizə orqanları haraya baxar? Nəyə görə iş görmür? Nəyə görə siz cinayətlərə himayədarlıq edirsiniz? Bu çıxışı, Oktay bəyin çıxışını ayrıca edin öz kanalınızda. Ayrıca qoyun ki, bütün cəmiyyət üçün asant olsun. Bir dənə də başlıq yazın ki, həmin o siz deyən ünvana geçsin də. Və insanlar üçün asant olsun. Avtomatik, belə də onda fleşbomb çox möhtəşəm alınacaq. Bəli, izləyicimiz hələ də buradadır. Minnətdaram sizə təklifinizə görə. Buyurun, eşidirik sizə. Bəli, Sayın Şıxanım, demək, əgərləri ki, hakimiyyət bu Oktay Gülalıyevin verdiyi suallara cavab verməzsə, bu deməkdir ki, bu islahat deyil, bu Photoshop'dur. Bir üzdə Photoshop'la nə istəyirsə eləmək olur da, bu belə proqram var. Bu nə, istənilən kombinasiyanı yaratmaq olur ekranda. Yox, əgər bu həqiqətən islahatdırsa, biz bunu iki əlli dəstəkləyirik, istəyirik Allahdan da yalvarırıq ki, bu ölkədə islahat olsun, haqq ədalət olsun, qanun qayda olsun. Bizə başqa nə lazımdır ki? Bu bir kişi bu haqq ədalət uğrunda özünü şəhid eləyib. Bu faktiki özünü şəhid eləyib bu insan. Heç olmasa bunun haqqı var mı ki, bunun suallarına cavab verilsin? Varsa verin. Verin, biz də inanaq ki, Oktay Gülalıyevin qoyduğu suallara cavab verildi. Əks təqdirdə bizim tam haqqımız var ki, şifa altına alaq bu hakimiyyətin apardığı islahatların səmimiyyətli. Bizim, mən sonda bir etiraf etməliyəm. Bu etiraf sondan ibarətdir ki, Oktay Gülalıyev mənim həyatımı demək olar ki, alt üst edib. Əslində, mən bugünlər onun videolarını sizə göstərirəm. Daha həqiqətən də çox olub bizim müsahibəmiz. Və biraz əvvəl mən dedim ki, Oktay Gülalıyev interneti çox zəifdir. Həmişə mobili də yəqin ki, ucuz idi. Görüntü həmişə keyfiyyətsiz olurdu. Mən daimi şikayət edirdim ki, Oktay bəy, o qədər dəyərli adam, o qədər dəyərli fikirlər, dəyərli mövqe. Amma yəni video baxımından bunun bir altını da çəkirdim, əziyyətini də çəkirdim. Amma bir sinə, Oktay Gülalıyev elə bir adamdır ki, hər hansı bir hüquq müdafiəçisi olan kimi onun adı ağla gəlirdi. Bax, mən bu etirafı da etmək istəyirəm. Hər şey ki, mən biləm Azərbaycanda dırnaqarası nə qədər hüquq müdafiəçimiz var, nə qədər grantlar alırlar, nə qədər beynəlxalq təşkilatlar, tədbirlərdə iştirak edirlər günü bugündə. Buraqadan vururlar, sağ qolundan çıxırlar, nə bilim, hardan vururlar, hardan çıxırlar. Amma heç bizim ağlımıza gəlibmi ki, Azərbaycanda hüquq müdafiə, hüquq pozulandı, biz onlara müraciət, heç müraciət də etmirik. Yəni, artıq məsələ aydındır. Məsələ aydındır ki, kim kimdir, kim iş görür, kim sadəcə olaraq görüntü yaratmaqdadır. Və həqiqətən də Oktay Gülalıyev bütün vətəndaş cəmiyyətinin yükünü öz çiyinləri üzərində daşıyırdı. Bütün institutların görməli olduğu işi tək başına görürdü. Və bu göz qabağındaydı. Mən hətta xatırlıram ki, oktyabrın 19-dan sonra mən Oktay Gülalıyevlə növbəti müsahibəmizi edirdim və ona sual verdim ki, gün ərzində siz hansı rəqəmlər deyə bilərsiniz ki, neçə adam bugün polisdə saxlanıb? Çünki siz bilirsiniz ki, o gün Bakı Şəhər Polis İdarəsinin verdiyi məlumata görə oktyabrın 19-da cəmi 60 nəfər həbs olunmuşdu. Amma əlbəttə ki, biz görüntülərdən də görürdük ki, bu 60 deyil, azından 600-dür. Amma mən bu sualı verəndə Oktay bəy, o mənə səmimi cavab verdi ki, mən bilmirəm. Mən dedi ki, çoxdur, amma mən sizə bu dəqiqə bu rəqəmi söyləməkdə çətinlik çəkirəm. Yəni, axıra dək səmimi olmaq, axıra dək dəqiq olmaq, yalan deməmək və vicdanlı, necə vicdanlı. Və həqiqətən mən bugün onun o görüntüsünü izləyəndə çox təsir etdi. Yəni, Oktay Gülalıyev necə hədəf olduğunu çox gözəl bilirdi. O başa düşürdü ki, onu aradan götürmək istəyirlər. O çox başa düşürdü ki, rejim onun olmamasını istəyir. Adam yoxdur, problem yoxdur prinsipi üzrə. Və o çox gözəl başa düşürdü ki, onun başını yemək istəyən qüvvələr var və onlar güclüdür, onu izləyirlər. Və o öz dilinlə etiraf edir ki, məni izləyirlər, mənə təzyiq göstərirlər və mən sabah nə olacağını bilmirəm. Mən sabah deyir, həbsdə oluna bilərəm, amma kaş ki, Oktay Gülalıyev bugün həbs olunardı. Bugün o öz həyatı uğrunda mübarizə aparır və açıq etiraf edək ki, biz Oktay Gülalıyevin nə zamansa bizim sıralarımızda olacağına belə artıq şübhə edirik və Allahdan bir möcüzə baş verməsini istəyirik, Allahdan ona şəfa diləyirik. Amma mənə elə gəlir ki, biz bugün Oktay Gülalıyevin bu çıxışına dönə-dönə dinləməliyik və eşitməliyik və o ağrını duymalıyıq və o məsuliyyəti hiss etməliyik və o qəhrəmanlığı, o fədailiyi görməliyik və ona dəstək olmalıyıq. Əgər Azərbaycanlıdırsa bizim adımız, əgər biz həqiqətən bu vətənin oğlu və qızıyıqsa.
Oktay Gülerliyev bizim üçün özünü Oda Közə vururdu. Bizim üçün sinəsini irəli çəkmiş və ölümlə üz-üzə dayanmışdı və mübarizə aparırdı. Və bugün onun qaydırdığı bu tələblərə sadəcə olaraq biz dəstək olmalıyıq və hər yerdə onu paylaşmalıyıq. İstənilən Twitter əkauntında, İlham Əliyevin Twitterində, Mehriban Əliyevanın Instagramında, Leyla Əliyevanın 1 milyonluq Instagramında hamınız eyni gündə müxtəlif adlarla o videonu paylaşıb, hashtag qoyub və tələb edirəm deməlisiniz. Bu tələblərə cavab istəyirəm deməlisiniz. Araşdırma istəyirəm deməlisiniz. Hüquq mühafizə orqanlarının işləməsini istəyirəm deməlisiniz. Getməlisiniz deməlisiniz. Bugün bizim Bu, bizim Oktay Gülerliyev qarşısında edə biləcəyimiz minimum bir işdir. Təsvir olsun ki, bugün hətta dünyanın ən güclü həkimləri belə artıq Oktay Gülerliyevin həyatını günün sabah xilas etmək iqtidarında deyilir. Və hərçənd ki, Heydər Əliyev fondu Oktay Gülerliyevi İstanbula götürdü. Heç şübhəsiz ki, onu götürməkdən həm də səbəblərdən biri ondan ibarət ki, həm adını ağa çıxarsın, həm üzərindəki şübhəni azacıq da olsun silməyə çalışsın, amma eyni zamanda onu təsir altında, rıçağı əlində saxlamaq üçün etdi və özünüz də görürsünüz ki, Oktay Gülerliyevin İstanbulda qaldığı xəstəxana da heç də neyrocerahiyyə sahəsində mütəxəssis təkmilləşməyib də və heç də ən güclü tibb ocağı da deyildir. Lakin onun həyatı bugün də İlham Əliyev ailəsinin və hakimiyyətinin təsiri altındadır. Bugün Oktay Gülerliyev artıq mübarizə apara bilmir. Ona görə də bu mübarizəni siz və biz aparmalıyıq. Və mən sizdən rica edirəm, Oktay Gülerliyeva dəstək olasınız.